Salam, siz Lalə İsmailzadənin kanalındasınız. Bugün biz sizinlə mətnlə iş mövzusuna baxacaq. Mətnlə iş necə olmalıdır? Mənim sizə cəmi 5 tövsiyəm var. Mətndən öncə suallarla tanış olun. Suallarda nə istədiyinə baxın. Daha sonra isə istəsəniz mətni oxuyun. Amma mən mətni oxumuram. Mətndən öncə suallarla tanış oluram. Daha sonra həmin sual tapşırıqların içindən, sualların içindən sözlərlə iş bölməsini seçirəm. Ola bilsin ki, soruşsun ki, çərçivədə verilmiş sözün, çərçivədə verilmiş ifadənin, qarşısında üç bucaq, qarşısında dairə işarəsi qoyulmuş sözün həqiqi mənasını, məcazi mənasını, amonimliyin əsaslandırın, mənasını izah edin, onu əvəz edən başqa bir söz tapın. Bunu həll edirik. Daha sonra cümlələrlə işdir. Ola bilsin ki, altından xətt çəkilmiş cümləyə aid bir tapşırıq versin. Qarşısında dairə, qarşısında bu işarə, romb işarəsi, qarşısında üç bucaq işarəsi qoyulmuş cümlə ilə bağlı tapşırıq etsin. Bunu daha sonra həll edirəm. Ola bilər, daha sonra isə abzas və ya hissə ilə iş gəlir. Ola bilər ki, mətnin üçüncü abzası ilə bağlı bir tapşırıq versin. Mətnin nəticə hissəsi ilə bağlı plan qurmaq, mətnin giriş hissəsini genişləndirməyi tələb etsin. Hansı abzası və ya hissəni tələb edirsə, mətni çevirirəm, həmin abzasa və ya hissəyə baxıram. Sona isə mətnin məzmunu ilə, mətndən çıxardığım nəticə ilə, mətndə təbliğ olunan əsas fikirlə bağlı sualları yazıram. Bu nəyə görədir? Çünki həmin sözü, cümləni, abzası oxumaq kiçik, az bir vaxtımızı alır. Daha sonra biz məzmunu ilə bağlı konkret bir cavab yazmaq istəyiriksə, artıq mətni başdan ayağa sürətli şəkildə oxumalıyıq. O zaman mətn bizə daha doğma gələcək. Bu qədər. Sizə uğurlar arzu edirəm. Suallarınızı, rəylərinizi aşağıda rəylər bölməsində bildirməyinizi unutmayın. Sağ olun.